3 dekabr, yəni Beynəlxalq Əlilliyi Olan Şəxslər Günündə həmin kateqoriyadan olanların reabilitasiyası sahəsində innovativ addım atılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin protez ortopedik istehsalat və reabilitasiya mərkəzində yüksək texnologiyalı protezlərin istehsalı xəndə hazırlanmış ilk 2 protez nümunəsi təqdim edilib. Həmin protezlər əsasında əllili olan şəxslər daha rahat şəkildə hərəkət edə biləcək. Gördüyümüz protezlər də iki fərqli. Biri dizi və e, bir pasiyentimizin e, Məmmədov Ayazın dizi dizdən aşağı, dizi və dizdən aşağı hissəsi amputasiya olunmuşdur. Digər pasiyentimizdə isə Oruzov Malikdə isə həm yuxarı ətrafı gördüyəcəyiniz kimi gördünüz. Həm də aşar ətrafının, aşağı ətrafı tam amputasi olmuşdur. Bu tam amputasiya, yəni o adamın həm çanaq oynağı da yoxdur. Ona görə də onun bu protezlərin hazırlanması çox dəqiqlik və diqqət tələb edir. Bundan öncə hazırlanan protezlərlə pasiyentlərin rahat hərəkət etməsi çətin idi. Bu səbəbdən mütəmadi olaraq dizəy altı və yaxud qoltuq altından istifadə etdirdilər. Lakin yeni protezlərin diz oynağı elektron sistem əsasında idarə olunur. Pasiyent android sistem vasitəsilə Diz oynağının hərəkət aktivliyini müəyyənləşdirib istədiyi modulu seçə bilər. Bura sakit hərəkət, qaçıqış hərəkətinin idarə olunması kimi funksiyalara aiddir. Eyni zamanda protez vətəndaşın dayanıqlığını təmin edir. Bu da o deməkdir ki, pasiyentin yığılmaq kimi ehtimalları sıfıra bərabərdir. Protezlərin təzirlənməsi prosesi yalnız elektron sistem vasitəsilə fərdi qaydada həyata keçirilir. Həmin proqramlar kompüterə yüklənir və burada pasiyentin çəkisi, ayağının ölçüsü qeyd olunur. Bu protezlər e insanlara imkan verir ki, pasiyentlərə imkan verir ki, demək olar ki maksimum bütün imkanlardan istifadə edə biləsinlər, hətta qaçmaq belə, dağ xizeyindən istifadə etmək, hətta golf oynamaq belə, yəni bu bu diz oynaqlarının tənzimləməli çinə parametrlərinə daxildir. 1994-cü ildə Tərtər rayonu istiqamətində gedən döyüşlərdə sol ayağını itirən və sağ ayağından Qalpaq arasında olan Qarabağ müharibəsi əlili Ayaz bəydə bu gün yüksə texnologiyalı protezlə təmin edilənlərdəndir. O protezlə gəzdim, 25 il də o protezlə gəzirəm. Son 4-5 gündür mən dəvət evlə bu müasir protez götürmüşəm. Çox gözəl, çox rahat gəzirəm o protezlə. Bu protezin də fərqi çox yüksək dərəcədə müasir protezdir. Gəzməm, heç bir ağrı, mincim yoxdur. Gözəl gəzirik. Allah birinci xanımımız mehriban Əliyeva can uşaqlara sizin köməyiniz olsun, olsun ali baş komandan İsmam Əliyev cənablar logistləri bu, bu məhribanın qələbəsimizə yaşatdığımıza görə. Müəssisədə yüksək texnologiyalı protezlərin hazırlanması sexinin qurulması, prezident, ali başkomandan İlham Əliyevin və birinci vitse-prezident Mehriban Əliyevanın ələliyi olan şəxslərə xüsusi qayğısının növbətidir göstəricisidir. Son 2 ildə bu kateqoriya insanlar üçün artıq 8 müəssisə yenidən qurma və təmir işləri tamamlanmışdır və bu ilin sonuna qədər Sunqayıt və Mərdəkan uşağam pansionatı stimara veriləcəkdir. Bu bizə bu şəbəkəyə güc verir ki, ildə 28.000 vətəndaşı biz xidmət göstərək. 11 ayın nəticəsi olaraq 26.700 protez artrofizik məhsullar bizim əllərimizə təqdim edilmişdir və 900-ə yaxın əlillər arabası təqdim edilmişdir. O çıqıldı ikinci Qarabağ müharibəsi əlillərinin protezlərlə təmin edilməsi məsələsinə bu amputasiya olunmuş döyüşçülərin gücüllərinin sağalmasından sonra həyata keçiriləcək. Artıq bir pasiyent qəbul edilib. Hazırda o protezləşməyə hazırlıq mərhələsini keçirir.